Birinci növbədə deyək Bakı Dövlət Universitetinin tələbələri buna etiraz etməlidir. Bakı Dövlət Universitetinin yeni rektoru Elçin Babayevin əmri ilə ali məktəbdə 2 yeni müşavirlik yaradılıb və həmin vəzifələr təyinatlar olub. Fikrət Heydəroğlu Heydərov isə ümumi məsələlər üzrə müşavir təyin edilib. Qeyd edək ki, Fikrət Heydərov rektor Elçin Babayevin yeznəsidir. Elçin Babayev daha bir qohumunu, ikinci həyat yoldaşının bacısı Ləman Hüseynbəylini isə özünə köməkçi təyin edib. Hüquqşünas Aslan İsmailov qeyd edir ki, bu təyinatlar qanunvericiliyə ziddir və Bakı Dövlət Universitetinin tələbələri bu addıma etiraz etməlidirlər. Normal cəmiyyətlərdə bunun heç biri olmamalıdır. O ki, qaldı Azərbaycanla bağlı, Azərbaycanda korrupsiyaya qarşı mübarizə haqqında Azərbaycan Respublikası qanunu var. Həmin qanunun 7-ci maddəsində bunlar hamısı öz həllini tapıb. Yəni, qanun qəti şəkildə qadağan edir ki, tabiçiliyində olan vəzifəli şəxslər olmaz. Mən qanunvericiliyi də qoyaq bir yana, sadəcə bir əxlaq lazımdır. Biz bilirsiniz, əxlaqsızdır və həmişə küçələrdə, başqa yerlərdə axtarırıq. Əxlaqsızlıq birinci növbədə rüşvət almadadır. Əxlaqsızlıq birinci növbədə öz qohum əqrabanı layiq olmadığı halda öz imkanlarından istifadə edib vəzifə təyin etməkdir. İndi dediyiniz Bakı Dövlət Universitetinlə bağlı. Axı, mənim yadımdadır ki, Abil Məhərrəmovun rektoru dövründə böyük bir siyahat çıxmışdı ki, orada vəzifədə olanların az qala yarısı Abil Məhərrəmovun qohum əqrəbası idi. Yaxşı, bu adamı ona görə işdən çıxartdılar. Bu da ki, hələ bismillah eləmək, mən bildiyimə təzə təyin olunubdur. Yəni, ona görə bu nə qanunla uyğundur, ona görə ki, bir daha təşkil edirəm ki, bu Azərbaycan Respublikası korrupsiyaya qarşı mübarizə haqqında qanuna ziddir. Qanun orada bir mənalı şəkildə göstərir ki, vəzifəli şəxslərin yaxın qohumları bilavasitə onun tabiçiliyində olan heç bir vəzifə tuta bilməzlər. Və qanunun başqa 7-2 maddəsində də göstərir ki, əgər bu qanunsuzluq aşkar olunarsa, 30 gün ərzində dərhal vəzifədən azad edilməlidirlər. Əgər bunu eləmirlərsə də bunun adı qanunsuzluqdur, o bir tərəfində mən dedim. Yəni, o ancaq korrupsiyanın tüğyən elədiyi bir ölkədə bu ola bilər. Və qohum əqrabanı da oraya gətirməkdə məqsəd nədir? Korrupsiya sistemini daha da təkmilləşdirmək, aldığı rüşvətləri, orada törədilən yeyintiləri kənara çıxmaması üçün. Bu bir, ikinci də bunlar o qədər az gözdür ki, bunlar orada deyək, nazir təyin olunur, bütün naziri öz dədəm ölkü sayır. Rektor təyin olunur, bütün universiteti öz dədəm ölkü sayır. Və hesab edirik ki, oradan bir qəpik də kənara getməməlidir. Hamısı bunun qohum əqrəbası tərəfindən mənimsənilməlidir. Ölkə qanunlarla yox, qohumlarla idarə olunur. Qanunlar ayaq altıdır. Qohumlar qanundan üstündür. Və sizcə bu nə vaxta qədər davam edəcək? Nə vaxta qədər biz susacağıq. Nə vaxta qədər buna etiraz etməyəcək? Birinci növbədə deyək Bakı Dövlət Universitetinin tələbələri buna etiraz etməlidir. Gənclik buna etiraz etməlidir ki, Azərbaycan Respublikası qanunlarına hörmətlə yanaşır.